Bir daha herkes salamlayıram. Bugün işimiz hədsiz çox oldu. Həm müştərilər çox oldu, həm İlahi xanımla gözəl bir canlımız oldu. Bu yufqalar yenə də çıxdı xanımlar. 42-dən 60-acan gətirmişik. Belə bir super bir çerni yufqadır, çox gözəl. Bax, ölçülər yenə də çıxdı. Yazırsınız hərdən ki, yerə atırsan malları. Yerə yox, bax, görürsünüz. Plonka sərmişik, plok üstə atırıq. Zaten mağazamızda bilirsiniz ki, ev kimi təmiz bir mağazadır. Bax, bunları açım sizin üçün təzə qutudan, elə bax bu qutudan. İndi bir dənə bu qutuda qalmışdım yarışıb. Özümə də maraqlıdır ki, bu qutuda nələr o vaxta qədər sən kommentləri cavabla. Nəsə yazırsa xanımlarınız cavabla. Nə qədər izləyicimiz var? 176. Nə qədər? 178. Hə, bax, yaxşı. 200-ə qədər qalxırıq. Daxtırıca da canlımızı təqdim edəcəm. Baxaq, birey nələr çıxır tanıqlar. Birlikdə izləyək ki, nələr gəlir. Ətək neçiyədir soruşurlar, Əli bəy? Ətəyin qiymətini soruşurlar. Ətəyin qiyməti, qiymət hələ bilirsən ki, bilmir ya. Qiymətlər üçün skrin edin, bəyəndiyiniz malı direktə göndərərsiniz xanımlar. Deməli, bu nədir? Bu kostyumdur, indi çıxdı. Bax, belə göstərəcəm sizə. Qəşəng bir kostyum. 42-dən 50-52-yəcəm. Bax, print pitonun içliyi, maykası. Belə bir gözəl kostyumumuzdur. Bax, şalvarla. Rəngi də gözəldir. Rəngi də çox-çox gözəldir. Baxın, belə fərqli bir rəngdir. Marin rəngi deyilir buna, marin. Akiyan brizi deyirlər, marin deyirlər. Belə göylü, seyarlı bir rəngdir, qəşək kostyumdur. Bax, bu şalvarıdır. Bu da üstü. Bax, belə gözəl troika çıxdı bir seriya. 42-dən 50-yəcən yeni kolleksiyasıdır, kolleksiyamızın adı. Amma tək yeni ilə deyil, əzizlərim. Lüqoy bir toy, ad günü, gözəl bir məclis banket. Seçib zövrlə giyinə bilərsiniz. Bax, bu da ölçüləridir. Hamısı ölçülərlə qoyub, qızlarımızı açsın. Bax, belə xeyirli olsun deyək. Sonra sizin üçün bir dənə də kostyum göstərəcəm. Bu günləri maşallah, maşallah. 10 qutunu birdən açmışam xanımlar. Bax, bir dənə var, belə beyazlı kostyumdur. Bax, belə kofta, qəşək kofta, trikotaj. Bu da onun ətəyidir, karandaş qələm ətək. Çox yaxşı kostyumlardır, çox cibləri belə razrezə öndə. Super modlu kostyumdur, malacorcu. Bax, belə kofta ilə, karışınır, qəşək kostyumdur, isti. İşə giyinin, gündəliyə giyinin, çıxışlara giyinin. 42-dən də 50-52-yəcən ölçüləri var. Sonra bir dənə də maraqlı belə bir rastivetka paltar gəlir. Düşünürəm, bəyənərsiniz. Ölçülər də 42-dən 52-yəcən, hanımlar. Bax, belə. Bax, gördü, səliqəli göstərirəm, baxasız tam. Bax, belə. Işıq da düşür, bilmirəm, işığın önünü tutmuşuq yoxsa. Bax, belə, qəşəng flasiyalı xanımlar. Gündəlik rəng, yaxşı bir rəng. Hansı ki, rəng axtaranlar üçün. Material da yumuşaq trikotaj. Zamok qırağı, qaş model həmişə olub bizdə. Bax, belə. Yaxşı bir paltar açdım təzə. Komentlər nə yazılır? WhatsApp nömrəniz neçədir? Direktdə yazın zəhmət olmasa. WhatsApp nömrəmiz 055 317 1071 təkrarlaya bilər. 055 317 1071. Sonra nə yazırlar? Bir xanım yazıb ki, salam. Sizdən indi don bəyəndim. Beləkli Instagramdan soruşdum, 130 yazdı. Nə yönləndirdim WhatsApp-a 145 yazdınız. Ola bilər, bəli. WhatsApp-dan da yazırıq, Instagramdan da yazırıq. Mal çoxdur, qiymətlər hamısı üstündə var. Yəqin 145 imiş. Bax, bu gəlib. İndi o canlıya aid nə suallar varsa xanımlarımız cavablayaq. Digər başqa suallar üçün direktdə yazsın hər kəs. Chanel kostyum gəlib, əzizlərim. Bax, belə bir əla kostyum gəldi. Bu olmuşdu, bitmişdi.
Mirvari şan elimizdir bizim gözəl. Dağılım isti gündəlik süper kostyumdur. 42'dən 52'yəcəm. Bax, əsl hanımlarımız üçün. Bax, hanım takım. Çox qəşəng bir kostyumdur. Dəstini görsəkdən belə. Bəli. Bax, belə bir qəşəng kostyumumuz gəlir. Nə qədərik? Nə qədər izləyəcəyik? 172. Baxaq ki, bu qutudan nələr çıxır. Hamısı üçün təqdim edəcəm. Bax, bax belə bir plasiya gəlib. 50-dən 66-yacam. Bax, mama modeli. Belə bir yaxşı paltar açdım. Xanım katın mamalar üçün. Belə bir yaxşı plasiyadır. Şol kubu. Məclisə də giyə bilərsiniz. Gündəliyə də giyə bilərsiniz. Belə bir gözəl plasiya açdım. Sonra bir dənə qarok görürəm burada nəsə. Bu kəməridir bayaq ki, kostyumumuz. Bu kostyum da gəldi zakazda. Burada həm təzələr var tanımlar, həm də zakazda. Bax, belə bir kostyumumuz. Bax, belə. Kamel model. Belə, necə deyərlər? Bel. Korset kimi yıran, bax belə bu formada. Şalvar, İspanyol şalvar, belə bir gözəl şalvar. Bax belə kostyumlu dəst kimi. Göstərim, baxın, bax belə bu formada. Belə göstərim sizə. Şalvar sanki giyildi, bu da onun üstü, bax belə. Olub bizdə təzdən gəlib sifarişlərdir. 42-dən də 52-yəcən ölçülərlə başlayın. Sonra sizə nə açım? Sonra sizə bir dənə baxaq qreyfi nədir? Hə, bu paltarı da fikirləşirdim ki, sifariş eləmişəm, eləməmişəm. Mən olum, yaxşı mal sifariş eləməyim, təbii ki, eləmişəm. Bax, belə bir plasiyadır. Bax, materiala baxın. İpək, zat, belə bir çox qəşən parçası var. Jakart parça deyirlər buna, jakart. Belə bir parçadır, bu da yaxasıdır. Evet, bax, belə qəşən, sadə, gözəl plasiyadır. Ölçülər 42. 48, maksimum 50 olar. Başım kapı olmadı. Bədənə oturan çox yaxşı bir paltardır. Gəlib əldə edin. Bu gözəlliklər bitməz. Boycumda ölçülər hələ ki var. Bitmədən gəlin əldə edin. Çox yaxşı paltarlardır. Bu rəngin özü də. Bax, bu rəngi də. Çox qəşəng rəngdir. Boz rəngdir. Belə platin stalin oy rəngdir. Bax, belə. Çox qəşəng paltardır. Necə görünürük bir də? Bax belə, 42-dən 50-yə qədər. Ölçülər var. Yazan tanımlarınızı cavabla mən yürüsün açana qədər. Kimsə nə bir soruşursa cavabla. Yoxdur, soruşun. Qiymət soruşurlar. Qiymətlər direktdən inşallah bilinəcək. Başqa? Hasanov Dəniz 7 yazıb ki, axşamınız xeyir, çox gözəl paltarlardır. Mən də sizin daimi müştərinizəm. Təşəkkür edirik, çox sağ olun Əziz xanım. Bax, belə bir modelimiz var. Bax, bu da belə bir gözəl. Eyni modelin 3 rəngidir. Davam edirik. Görək nə çıxır. Kostyum açıram yenə. Bax, belə bir kostyum açır. 42-dən 50-yə qədər. Baba, yaxşı kostyumun qaşları buradaydı, bunda belə gedir. Bu da əvvəl olub bizdə. Sonra bitir, təzdən sifariş eləmişəm. Hamısının beli korsetdir, bax, görürsünüz. Bel yığan, önü bax, belə kantla. Üst üstə korset kimi yığır bütün. Topda da uzundur. Çox qəşən uzunluqda bütün örtür. Və süper kostyumdur 42-dən 50-52-yə qədər əzizlər. Bizim elə tutu açacağımsa, niyə də siz açmayın? Mən axı öyrətmişəm sizə artıq qutuları görməyə, öyrətdirmişəm hamımızı. Dünən qızlarım mənə deyir ki, bu paltarı gərək zakaz eləyəydik. Müştərimizin əynində görüblər, paltar yadlarına düşüb ki, deyib gəlib dünən bir xanım bunu bizə. Qızlar, ayər mənim, bu bir günə bu tarif yaddan da çıxıb, bundan gəlir. Və demədim onlara ki, mən bu paltarı vurmuşam da, gəldi də, bax, yaxşı bir paltardır. Ay, kəsim sevərlər üçün. Kim ətəyi kloş giyir, raskrişon mu giyir? Və beldən aşağı açılan
piramida forma qəşəngdən paltardı. Material da türk trikotajı, qəşəng trikotajlı pambıq. Streci də var. Gündəliyə də giyə bilərsiniz, işə də giyə bilərsiniz, batinkalarla, sapaqlarla. Boya da giyə bilərsiniz, hər yerə girmək olar. Sonra bayaq kostyum göstərdim, qəşəng kostyum. İndi onun deyəsən qarasıdır bu, səhv etmirəmsə, hə. Tanlar, bax, belə bir kostyumdur. İçi bax, belə astarı tutun. Bax, belə qəşəng özünün. Bax, kəməri var. Bax, kəməri var, sonra. Özünün belə berjuvi atlas maykası var içində. Bax, belə berjuvi maykası var içində. Bir də şallar var. Şalvarı da baxın, bayaq kimi elə eyni. Bel rezim, palatçı kilot forma, hansı ki moddur, rahatçılıqdır, kilolu xanımlar üçün həm dəblidir. Bax, həm ön rezimdir şalvarın, həm arxası görürsünüz. Bilurlar da yaxşı bilurum, Türkiyənin yaxşı kostyumunu bilurlarıdır. Foya da giyinmək olar, yaşa da giyinmək olar. Gözəl bir gübləyə məclisə də giyinmək olar, bax, belə bir əlan kostyumdur. 42-dən 50-52-yə cəm ölçü verə bilirik. Bu kutunda açdım demək olar ki, bitdi. Bunu çıxardı, qoşan getsin. Qızlar, bunu götürər, siz qoşdur. İndi bir dənə də qutarçıram sizin üçün. Nə yazırlarsa, sən cavabla mənə sana qədər. Bir izləyici yazıb ki, sizdən qızımın toyuna paltar aldım. 3 il sonra həmin paltarı 100 manat baha gördüm. Qiymətlər superdir. Allah bol ruzi yetişsin. Yaxşı da indirim edirsiniz. Təşəkkür edirik. Biz təşəkkür edirik. Görürsünüz ki, hamı özü bilir ki, haradan almaq lazımdır, nə almaq lazımdır, hara baxmaq lazımdır. Maşallah, hamı artıq bilir. İndi elə zamanədir ki, belə bir sosial zamanədir ki, hamı hər şeydən bələddir. Səhsələr var, qiymətlər var, mallar var. Biz də həmçinin bilirlər ki, hara baxırlar, nə alırlar. Gəl yaxına bizim. Gəl bax, bunları da açar göstərək ki, həm zakazlar gəlib, həm də təzələr. Bax, mənim fokum gəlir paçka açanda. Bilməm, nədənsə bax, paçka malları açmaq mənə ləzzət edir. Bax, bu qəşən koftadır, jaket forması gəldi. Kimə çatmayıb, kimi istəyirdi. Bax, elə qəşən materialı var. Trikotaj, yun, kaşimir. Yazılımlı, belə yumuşaq, qəşəng, xanım malı. Ölçülər gəlib. Bax, özdəki iki seriyə gətirmişəm. Kimə çatmamışdı keçən dəfə. Tez qutarmışdı bu mal. Sonra belə bir model açar. Eyni modelin göyü də var. Qara yubqayla, dej yubqayla bayaq ki, çomlu sini yubqalarla, çomlu sini şalvarlarla bax bu rəngi, görün nə maldır. Yeni il gəlir. Gözəl bir mamaya padarka almağa çox əşəyə maldır, çox. Qiyməti də münasibdir onun, yadımda deyil. Amma bilirəm ki, münasibdir. Dəqiq qiymət yadımda deyil. Sonra görək, bunlar nədir? Bu koftalar gəldi. Kim istəyirdi, kim gözləyirdi. Bir də o işığı biraz bizə fırladığında yana vurur. Aha, yaxşı, yaxşı. Bax, belə bir. Aha, bax. Toxtadı qollu. Aha, üstünü qaldır. Bax, belə. Necə bir görüntü var üçün? Yaxşıdır. Bu gəldi, əzizlərim. Üç bucaq yaxa. Çuloşunu, lürik, spolu gördünüz də bu hansı toxtadı. Bax, bu toxtadı. Ölçüləri çox tez bitmişdi. Hamı gəlirdi, soruşurdu. Paçqamalı özə firma maldı, ailə belə mal deyil. Və etiketini göstər xanımlara ki, veci markadır Türkiyə. Hassas üründür. Bax, belə çox qəşəng maldı, çox, çox, çox. Teləsi də üstündə bax. 1800 telə çıxarmamış heç. Buna baxın, nə qəşəng qoxdadır. Kulturnu kaşıstıvınlı Vysoki Urgin koftalar göstərirəm. Bax, belə qəşəng mama koftalarıdır. Malı da yumşaq, trikotaj çox kaşıstıvınlı, kaşımırlı. Bax, belə qollu, görürsünüz?
böyle. Yaxşı koktalardı. Gəlin alın babları, bayram gəlir yeni ilə. Həm padarka ala bilərsiniz hədiyə, həm özünüzə, həm yaxınlarınıza. Bu da onun elektro rəngidir. Bak görürsünüz, firmin numal həmşə paçkasından bildirir özünü. Bak, adi atlası kağızında da markanın öz adıdır. Gördünüz? Bak, atacağı ya o kağızı ama o da brenddir. Görürsünüz, bak belə qəşəng. Qazmellərlə toxdadır. Baxaq ki, bu nədir? Bu da eyni koktaba, bu da firma gördünüz, adam hiç açmak istəmiş. Bak, şalvar üstü, qəşəngdən koktadı çox. Rəng Vasil Kovuton. İçinə də baxın, bütün brilliant tozlu model deyirəm bunlara. İçin Lurix'landı bütün, görün necə qəşəng koktadı. Tunikdir, bak yandan belə, knopkalarla bak belə. Biraz vesikaları sessiz edeyim ben. Bugün dəhşət yorulmuşam. Nazan biraz işini getirdi qabağa. Gördünüz ne yaptım aldı. Bak belə. Müştərilərimiz deyil, qaranlıqdır. Qaranlıqdır. Ha, işığı yana qoydu, başının arxasından qoydu. O qabağı almıştır işığı. Çox qabağı oldu. Yani. Biraz arxaya çıkın. Xanımlar. Bak bunu gördünüz, açmışsın, baktı. Qabları görmüşsünüz. Bundan da açtım bayağı gördünüz. İndi de çok şık oldu. Ne? Ne şık? Ne? Yaxşı. Çok şık oldu. Yok yaxşı. Yaxşı. Ne kadar izleyiciniz var? 223. 223. Ay maşallah. Hanımlar, bak bakın kutkalar gelir. Bizimki tərəfli. 200'lü ama özü gözəl tək elə kutkalarımız 200'lü olsun. Bak belə. Tərəfi də giyilə bilir. Bir üzü grafit seri, ikinci üzü qara. Çevirirsiniz, bu üzündə giyinirsiniz. 42'dən 50'yəcəm, bunun üçün növbədir. Bayaq nömrələr qoyublar bu kutqalar üçün. Xanımlar, neçə xanım bu kutqa üçün nömrə qoyub. Bir de braid maldı ya xanımlar. Türkiyədir, İtalya adı ilə satmayaq sizə. Monica Milano Luxury Italian Design For You, amma istesal Türkiyədir xanımlar. Bax, belə qəşən kutqadır. Onun iki rəngi açmışıq, hə, ondan bayaq bizlər. Açdıq, hə, yadımda. İki rəngi açmışıq, bak, iki rəng də gəldi. Dörd rəngi ilə gəlib, dörd rəngi ilə. Bax, belə. Bir üzü vizon, qəşən vizon. İkinci üzü qara mat. Bu üzündə giyinə bilirsiniz, o bir üzündə, xanımlar. Bax, qara üzü də giyilir. Biz onu üzü de giyilir. Çok geçen kutkalardı. Katron kayına. Bak böyle katronun kırağı sunurlar yığılır. Bak böyle süper süper kutkadı. Onun çatı. Ölçüleri gelip bak bunu. Gelersiniz inşallah elde edersiniz. Sempreler gelip sevdiğim bir firma Sempre'ydi bilirsiniz. Bak bak böyle Sempre'de ne gönderdi bizim için. Kostümdür, qəşəng bir kostümdür, bahalı firmadır, ama hamı bəhbəhlə alır. Çünkü material ve kaçısı var, keyfiyyət süpürdür. Bak belə, gözəl bir dəst. Malajor stilədir, cavan mamalar üçün. 25-35 yaş aralığına. Çok qəşəng, bak belə kostümdür. Material kaşimirdir 100%, trikotaj. Yumuşak, çok kaçısı var. Gəl yaxına dikişi göstər, xanımlara keyfiyyəti görsünlər. Bak belə. Keyfiyyətli bir markanı sizler için ümumiyyətlə bir yox, 1000 markanı bir araya toplamışıq poyduma. Bax belə dəst kimi göstər uzaqdan biraz. Bax belə qəşəng Novogodlu dəstdir. Turistik giyə bilərsiniz səyahətlərə. Şəhər içi modunu giyinərsiniz qəşəng. Sonra nə çıxın karotkadan. Bax belə bir yaxşı jaketlər seçmişəm bu dəfə. Elə bilirəm ki bəyənəsiniz. Gör nə yaxşımı aldı bu. Bu jaket dörü şubadır. Bak belə bir şuba jaketdir. Görün nə gözəl mi aldım. Ha bak. Görün nə gözəldir. Çox yaxşımı aldı ya xanımlar. Çox. Bak bayram gəlir. Novqorodda gəzməyə, giyinməyə. Yumuşaqdır yumuş. Bak belə gözəl. Makrobi kimi, angorka kimi. Panço deyək, şuba deyək. Ama jaket dərsində hiç jaket demirəm buna. Super mi aldı, super. O kadar hoşum geldi, iki seriye götürdüm. Dedim bir seriye az olar.
Bak ölçüleri bak, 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 çek baksınlar bak. Görsün o kadar.